Kanalımıza hoş gelmişsiniz. En son haberler burada. Kanalımızı izlemeye devam edin. Xalq artisti kino rejissor Ramiz Əzizbəyli hazırda reanimasiyadadır. Bu barədə xalq artistinin qızı Xədicə Əzizbəyli məlumat verib. O, atasının vəziyyətinin hazırda orta ağır olduğunu, müalicəsinin hələ uzun müddət davam edəcəyini bildirib. Qeyd edək ki, xalq artisti Ramiz Əzizbəyli bir müddət öncə koronavirus diaqnozu ilə xəstəxanaya yerləşdirilib. Allah şəfa versin. Azərbaycanda bugündən benzinin qiymətində dəyişiklik edilib. Oxu 24 gün xəbər verir ki, Oxaz'ın əldə etdiyi məlumata görə ay 95 markalı benzinin qiyməti 1.40 manat olub. Məlumatlı mənbələrdən bildirilib ki, qiymət dəyişikliyinə beynəlxalq birjalarda neftin qiymətinin artması səbəb olub. Belə ki, ay 95 markalı benzin Azərbaycanda istehsal olunmadığı, xaricdən idxal edildiyi üçün qiymət artımı labüd olub. Qeyd edək ki, buna qədər sözü gedən marka benzinin qiyməti 1.25 manat idi.